Uşaqlarda dayaq hərəkət sistemi xəstəlikləri. Vaxtında müalicə aparılmasa, hansı fəsadlar qaçılmaz ola bilər? Müalicənin təsirli olması üçün balaca pasiyentlər hansı təyin olunmuş rejimə riayət etməlidir? Bioloji təbabət inteqrativ müalicə mərkəzindən bu mövzuda danışmaq üçün həkim-fizioterapevt Nuriyyə Əlibəyli dəvət olunub. Ətraflı, sağlam səhətdə. Verilişimizdə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və qonağımızı təqdim edirəm. Qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, həkim-fizioterapevt Nuriyyə Əlibəylidir. Xoş gəlibsiniz, doktor. Həmişə siz gələrsiniz. Xoş gördük. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək həkimimizin təqdimatına. Nuriyyə Əlibəyli, həkim-fizioterapevt, Azərbaycan Tibb Universitetinin müalicə şifa və profilaktikası fakültəsini bitirib. 2008-ci ildən Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində fəaliyyət göstərir. Bu illər ərzində müntəzəm olaraq bioloji təbabət üzrə Almaniya, Kolumbiya, Rusiya, İsveçrə və Ukrayna mütəxəssisləri tərəfindən keçirilən homosiniatriya, biopunktura, akupunktura, mezoterapiya kimi bir sıra seminarların iştirakçısı olub və müvafiq sertifikatlar alıb. İstanbulda, Ankarada, İzmirdə fizioterapiya üzrə tibbi kurslar, Türkiyənin müxtəlif sahələrində, şəhərlərində və İtaliyanın Milan şəhərində keçirilən konfransların iştirakçısı olub. Dayaq hərəkət sistemi hərəkətləri, xəstəlikləri, fəqərə arası disk yırtıqları, protuziyalar, onurğa əyrilikləri, yastı pəncəlik, uşaq serebral iflici kimi bir sıra xəstəliklərin fizioterapiya vasitəsilə müalicəsində uğurlu nəticələr əldə edib. Həkim hər həftənin, deməli, 3-cü günü Göyçay Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xəstələri qəbul edir. Doktor, ən çox rast gəldiyiniz uşaqlardakı dayaq hərəkət sistemi xəstəlikləri nələrdir? Ən çox nələrə rastlaşırsınız? Ümumiyyətlə, belə deyək də, dayaq hərəkət sistemi xəstəlikləri hər yaş qrupunda olduğu kimi uşaqlarda da geniş yayılıb. Bəzən qəribə gəlir ki, uşaqlarda hansı dayaq hərəkət sistemi xəstəliklərindən danışırıq, çünki hələ ki uşaqdırlar, yeni yetmədir, gəncdir. Amma doğrudan da deyirlər, uşaqda nə xəstəlik olacaq? Ay, sağ ol, uşaqda nə xəstəlik? Xüsusilə də dayaq hərəkət sistemi xəstəliyi. Yəni alışdığımız bir şey dedik, daha çox yaşlanmaya bağlı, qocalığa bağlı. Amma bu gün doğrudan da baxsaq, sıralamaya baxsaq, heç də uşaqlar artıq yaşlılardan geri qalmır. Yəni dayaq hərəkət sistemi xəstəliklərinə görə mən həmişə belə yəni deyirəm, bu cür vurğulayıram ki, dayaq hərəkət sistemi xəstəlikləri istər uşaqlarda, istər böyüklərdə zəncirvari bir-biri ilə əlaqəlidir, xüsusilə də uşaqlarda. Çünki uşaq orqanizmi böyüyən, inkişaf edən bir orqanizmdir. Yəni, bugün gördüyümüz vəziyyət bir ay sonra, bir il sonra tamamilə dəyişə bilir. Bir il öncə müayinə edib hər şey normal gördüyümüz halda, yəni bir il sonra artıq dəyişmiş, belə deyək də, asimetriya görə bilirik, onurğada dəyişkənlik görə bilirik, çanağın formasında dəyişkənlik görə bilirik. Çünki uşaq orqanizmi inkişaf edən böyüyən orqanizmdir. Və mütləq, demirəm, yəni hər zaman həkim nəzarət altında, birinci növbədə valideyn nəzarət altında olmalıdır. Yəni, valideynlər uşaqlarındakı dəyişkənliyi ən azından yəni mütləq sezməlidirlər, görməlidirlər, böyük bir deformasiyaları yox. Amma yəni demirəm ki, belə ciddi həkim aşkara çıxartdığı bir xəstəlikləri, amma ən azından uşaqların çiyinlərində bir aşağı yuxarı varmı? Məsəl üçün, paltarlarında və bəzən qızların yubqalarında görürsən, bir tərəf daha uzun, bir tərəf qısa dayanır. Bu, artıq çanaqdakı asimetriyanı görsənir. Yəni, bu cür gördüyümüz halda mütləq bir həkim nəzarəti lazımdır ki, yəni bu dəyişkənlik nədən irəli gəlir? O ki, qaldı hansı xəstəliklər? Burada çox xəstəliklərdən danışa bilərik. Birinci növbədə daha çox rastlaşdığımız skalyoz qamət pozunluğu olan xəstəlikdir. Amma yalnız bununla bitmir. Burada bir çox xəstəliklər, çanağın deformasiyalarıdır, displaziyalardır, ayaqların haqus-vaqus deformasiyalarıdır, yastı pəncəlikdir, əyri pəncəlikdir, raxitin qalıq əlamətləridir.
döş qəfəsinin deformasiyalarıdır və bəzən də bir çox xəstəliyi biz niyə zəncirvari deyirəm? Yəni bəzən bir neçə xəstəliyi saydıqlarımı bir yerdə görə bilirik. Məsələn, uşağın ayağında məsələn, düzgün qoymur, bəzən valideynin nəzərindən qaçır, uşaqdır, hələ təzə ayaq açır, ona görə ayaqları bir-birinə dolaşır, razıyam. Amma artıq sərbəst yeridir, artıq uşaq özün dəngəsin deyə müvazinətin ayaqda saxladı və yerişində ayaqları bir-birinə dolaşırsa və yaxud da həddən artıq bayra qurbağa yerişi kimi qoyursa. Yəni, bu zaman mütləq baxmaq lazımdır ki, yəni, bu getdikcə düzəlmir və daha da artmağa və yaxud da eyni tempdə qalmağa davam eləyir. Bəzən nəzərdən qaçır, uşaq da keçib gedəcək deyə və yaxud da ki, əmisində, dayısında, bəli, atasında da belədir deyə, yəni, belə də nəzərdən qaçan bir hal olur ki, bu özü zəncirvari olaraq digər bir xəstəliyə yol açır. Məsələn, uşağın ayağın əyri qoydu, məsəl üçün, içə qoydu, bayra qoydu, yəni yastı pəncədir, ayaqda bir... Bu başqa hansı problem yarada bilər ki, bu problem, doktor? Yəni digər problemə yol açır və belə deyək, mən həmişə deyirəm ki, bu aşağıdan yuxarıya doğru gələn bir problem oldu. Verir dizlərə varus və yaxud da vagus deformasiyası. Ya bəli, yaxud X ya formasında. X kimi dizlər bəli. Yaxınlaşır bəli. Və yaxud da ovari bəli. Olaraq ayaqlar aralı qalır. Və son raketa verdiyi çanaqdır. Bununla da dayanmır, çanağın, doktor. Bundan da dayanmır. Dayanmır. Əlbəttə, bəli. Müalicə olunarsa, qarşısı alınarsa, əlbəttə dayanan və geri gələn prosesdir. Əgər yox, müalicə olunmadı və yaxud da evdə valideyn hiss etmədi, əhəmiyyət vermədi, belə deyək, bir həkim kontrolundan keçirmədisə, bu zaman mütləq proses irəliləyir və verir növbəti etap, getdiyi çanaqdır. Yəni, çanağın, burada da biz göstərə bilərik, çünki buyurun, çanaq özü... Doktor, burada, ayağa qalxa bilərsiniz. Mən bəli. Burada bir açıqlama kimi verim, daha aydın olsun. Yəni, dediyim, bax, burada aşağıdan yuxarıya doğru gələn ayaq dediyim, ayaqda bəli. Bir deformasiya oldu. Sonrakı etap verilən dizlər oldu. Yəni, dizlərin bir-birinə yaxınlaşması və yaxud da ki, x-vari və yaxud da ovari deformasiya. Və biz burada görürük, aydın da görsənir, qalça tinləri. Bax, bu cür onurğanın, yəni, bax, bu qalça çanağımızdır və bu qalça tinləridir ki, bunlar bərabər olmalıdır. Yəni, biz yoxlayanda da normal vəziyyətdə olduqda bu tamamilə bərabər vəziyyətdə görsənir və eyni zamanda çiyinlər də tamamilə bərabər vəziyyətdə olmalıdır. Və bu problem zamanı əgər çanağın artıq verdiyi növbəti etap çanağın asimetriyasıdır. Yəni, çanağın asimetriyası nədir? Qalça tininin birinin aşağı, birinin yuxarı olması. Yuxarı tərəfə qalxan qalça özü ilə bərabər onurğanın, yəni əzələnin hesabına onurğanın bir hissəsini də qaldırmış olur. Hətta onurğaya da təsir var, doktor. Bəli, yəni, ayaqda başlayan problem onurğaya qədər qalxır. Növbəti etap bizim daha çox qorxduğumuz onurğadır. Bəzən hansı etapda valideynlər gəlir, doktor, uşağın onurğasında əyrilik yaranıbdır. Mütləq biz həmin uşaqları soyundurub ayaqdan baxırıq. Xüsusilə də az yaşlı, yəni hələ məktəb yaşına çatmayan uşaqlarda. Çünki hələ bunun yüklənməsi yox, çanta götürmür, o qədər deyil. Amma artıq biz onurğada bir əyrilik görürük. Onurğa isə özü arxadan baxdıqda tam düz şəkildə, yandan baxdıqda isə burada da görsənir. Bizim bir fizioloji əyriliklərimiz olduğunu görürük. Doktor, yəni sağlam onurğa dümdüz olmalı deyil? Sağlam onurğa arxadan baxdıqda düz şəkildə. Xeyr, bizim normal fizioloji əyriliklərimiz var. Yəni, bu əyriliklərin özünün pozulması belə artıq xəstəlikdir. Yəni, burada tutaq ki, boyun lardozunun dərinləşməsi və düzləşməsi, döş kifozunun artması və ya düzləşməsi, bel lardozunun artması və ya düzləşməsi şəkildə biz skaliozla birlikdə müşahidə edə bilirik. Yəni, buna görə də, yəni, bu halda... Niyə bu sualı verirəm, doktor? Bəli. Çünki bəzən valideynlər deyirlər ki, uşağımızı dümdüz yerdə yatıstırırıq ki, aha. Hətta belə deyək, bağlısız yatıştırırıq ki, bəli, bəli. Onurğası düz olsun. Bəli, dəfələrlə biz bu haqda danışırıq. Düz yerdə yatırtmaq qətiyyən yanlış fikirdir. Çünki onurğada fizioloji əyriliklərimiz olduğuna görə
bizim yatağımız elə olmalıdır ki, yüngül şəkildə təmas olunsun və yataq həmin fizioloji əyriliyimizin formasını alsın və boyun arxasında mütləq dolu olmalıdır ki, əgər orada boyun arxası balış düz olmasa, düzgün seçilməsə, ya biz lordozun artmasın və yaxud da düzləşməsin görə bilirik. Yəni buna görə daha çox hündür olduqda tutaq ki, düzləşmə, yəni bu kimi problemləri görə bilirik. Ona görə də yəni belə bir əlaqəni qurdum ki, ən azından bəzən ayağın tutaq ki, bir o dediyim saydığım problemlərlə yanaşan bir uşaqda onurğadan başlamaq lazım deyil. Birinci başlamaq lazımdır verdiyi səbəbdən. Hardan qaynaqlandı? Hardan gəldi bu səbəb? Yəni ora təsir etməsək, onurğanı ora təsir etmədən belə düzəltmək yəni bizim çox zamanımızı almır. Neçə yaşlı uşaqlarda düzəltmək olur doktor? Bizə də bu sualı çox verirlər. Və belə bir təsəvvür var ki, nə düzəltdin, o 8 yaşına qədər düzəltdin. 18 yaşı keçibdirsə uşaq artıq valideyn dərin üzür ki, daha 18 yaşından sonra nə etmək olar? Gəlin belə deyək də, burada skaliozun forması da olduqca önəmlidir. Əmələ gəlmə səbəbi də olduqca önəmlidir. Bizim o düzəltmək məsələmizə gəldikdə. Yəni, nə zaman düzəlir? Tutaq ki, yeni başlamış bir problemdir. Artıq onurğada bir rotasiya dediyimiz yoxdur. Buna funksional, yəni ki, belə deyək də, simptomatik deyil. Yəni, rotasiya yoxdur. Yəni, onurğada burulma deyirik də, fırlanma. Rotasiya olmadan olan əyriliklərə hətta, belə deyək də, bir neçə seansa belə düzəltmək olur. Yəni, əzələnin gücünə toparlanaraq daha sonra əzələyə güclənmə verərək bu tempi saxlamaq lazımdır. Amma artıq burada rotasiya dediyimiz varsa, yəni bunu da daha çox, məsəl üçün, rentgen olmadan belə nədən görə bilirik? Məsəl üçün, uşağı müayinə etdikdə, önə doğru əydikdə, istər sağ, istər sol tərəfdə əmələ gələn bir qabarıqlıq varsa, bu onu göstərir ki, onurğa öz oxu ətrafında yüngülcə fırlanıbdır. Yəni, təkcə əyilməyib, eyni zamanda fırlanıbdır. Yəni, bu zaman işimiz biraz qəliz olur. Yaş Amma bunu həddinə, da düzəltmək mümkündürmü, doktor? Əlbəttə, ola bilər ki, rotasiya olmadan skaliozun müddətinə olmayacaq, biraz müddət baxımdan uzun olacaq. Burada əzələnin vəziyyətidir, uşağın yaşıdır, əmələ gəlmə səbəbidir. Yəni, bunlar hamısı nəzərə alaraq işlənməlidir. Yanaşı onu yaradan səbəb çanaqdırmı, dizdirmi, ayaqdan gələn qaynaqlanan bir problemdirmi? Onlar yanaşı başlanmalıdır. Yəni, mən səbəbi ortadan götürməliyəm ki, əldə etdiyim nəticə uzun müddətdə olsun. Amma yox, bu elə əgər yaşa qalarsa, burada yaş həddi əlbəttə inkişaf, belə deyək də, yeniyetməlik dövrü bitənə qədər olunan müalicələr daha effektlidir. Nəinki, tutaq ki, 30-35 yaşında olan müalicələr. Amma mən hər zaman deyirəm, bu demək deyil ki, bu yaşda müalicə lazım deyil. Artıq yox, mənə nə edəcəklər? Sümükləşmə bitibdi, elastikli itibdi. Xeyr, qətiyyən belə deyil. Hər bir yaş dövründə yəni biz bu problemi müalicə edib, aradan qaldırıb və yaxud da dərəcəni azaldıb. Belə deyək də, bəzən iş dərəcəni azaltmaq haqqında o qədər düşünmürük. Artıq yaş var. Artıq tutaq ki, elastiklik yoxdur və burada müəyyən yaşdan sonra ağırlaşmalar verir, ağrılar verir və həmin ağırlaşmaları aradan qaldırmaq üçün mütləq müalicə lazımdır. Bir də belə deyək də, ümumiyyətlə, bu uşaqlarda dediyim kimi hər yaş qrupunda olur. Tutaq ki, əyrilik danışdığımız skalioz yalnız uşaq yaşlarında deyil. Biz bunu yaşlılarda da görürük, xüsusilə osteoporoz, yəni sümük sıxlığının azalması ilə gedən xəstələrdə. Yəni, sümük kövrəkdir, artıq müəyyən yaşdan sonra onurğada bir əyilmələr başlayır, bir qabarıqlıq başlayır, donqarlıq başlayır. Yəni, bu demək deyil ki, artıq bu yaşlı insan da bunun onurğasına bir şey eləməyəcək, xeyir. Yəni, hər bir yaşda müalicə mümkündür. Sadəcə olaraq necə eləyə bilərik, nə əldə eləyəcəyik? Yəni, onu biz pasientlə danışırıq, əlbəttə o da bilir ki, artıq yaşlı bir insandır. Biz onun onurğasının dərəcəsini sıfırlamaqla çalışmayacaq. Biz burada onun verdiyi fəsadları da yəni ki, aradan götürməyə. Və hazırda ekranda görürük, doktor, bayaq dediyinizdir, deyilmi? Bəli, bəli. Bax, bu cür müayinə etdikdə... Hətta belə gözlə belə o fərq görünür, bir tərəfin qabarıqlığı. Yəni, bu cür müayinə etdikdə mütləq uşaq önə doğru əyildikdə, yəni həmin qabarıqlığı görə bilirik. Çiyinlərdə skapulaların, kürək tinlərinin səviyyəsinin
ölçə yoxluyuruq ki, yəni nə qədər simmetrikdir, yoxsa artıq asimetriya var. Uzadaraq ayaq ölçülərinin bir-birindən uzun qısa olmasını, yastı pəncəliyin də eyni zamanda həm lazım gəldikdə rentgen müayinəsi ilə, amma ilkin olaraq birinci həkim öz müayinəsində, yəni əllə, gözlə etdiyi müayinədə artıq orada hansı patologiyaların olduğunu bilir. Və buna əsasən də mütləq burada müəyyən müayinə metodlarından istifadə edirik. Yəni biz diaqnozumuzu hansı müayinə metodlarını tətbiq edirsiniz? Burada doktor? Yəni əgər belə deyək də skalyoz üçün, istər çanaq üçün, ayaq üçün rentgen müayinəsi bizə böyük bir informasiya verə bilir. Yəni əsasən uşaq yaşlarında ən çox verdiyimiz müayinə rentgen müayinəsidir ki, xüsusilə də rəqəmsal rentgenlərdə tam olaraq dərəcəni, bucağı ölçərək, eyni zamanda yastı pəncəliyin də dərəcəsini ölçərək. Doktor, yəni, axı siz özünüz, baxın, onu, mən bir neçə dəfə də efirdə demişəm, mənim övladlarımın da həkimisiniz. Siz, misal üçün, mənim oğlumu sadəcə özünüz müayinə etdiniz, hansı dərəcəni dedisə, rentgendə həmin dərəcə çıxdı. Bu necə mümkün olur, doktor? Yox, yəni bu belə deyək də, sadəcə olaraq biz gözlə gördüyümüzü bilirik ki, artıq burada neçənci dərəcədə rotasiya varmı? Yəni, hansı dərəcəni demişdinizsə, rentgendə də həmin dərəcə çıxdı. Adətən belə olur, yəni bu bir növ yəqin təcrübəyə də əsaslanır. Bəli. Artıq o illərlə gördüyümüz buna gətirir ki, biz ilkin olaraq, ümumiyyətlə bütün müayinələr belədir, ilkin olaraq həkim şübhələndiyi, düşündüyü, belə deyək də, hansı sahə lazımdırsa o sahəyə yönəldilir. Yəni, burada da bizə lazım olan rentgen müayinəsidir ki, bu bizə onurğanın vəziyyətindən, rotasiyasından, hansı dərəcədədir, hansı formadadır, çanağın asimetriyası, çiyinlərin, döş qəfəsinin, ayağın, yəni bunlar hamısı haqqında bizə informasiya verir. Çox az hallarda bəzən anadan gəlmə skalyozlarda MRT müayinəsi ehtiyac olur. Bir çox, yəni laborator müayinələr mütləq bizə lazımdır. Burada sümük üçün lazım olan mineralların ölçülməsi, yəni yanaşı olaraq uşağın mədə bağırsağının vəziyyəti, yəni bunlar kompli şəkildə lazım olan istiqamətə yönləndirib, müayinə olunub, belə deyək də, diaqnoz qoyulur. Amma burada, bəli, buyurun. Və hər bir pasiyent üçün ayrıca bir proqram təyin edirsiniz. Hər bir pasiyent doktor, üçün, bəli. Bizə bəzən suallar verirlər ki, bunlar hamısı adi idman hərəkətlərdir. Əslində fizioterapiya heç də idman deyil. Yox, burada bax belədir da. Yəni, mən valideynlərə də izah eləməyə çalışıram ki, bəzən deyirlər, doktor, idmana aparaqmı, üzməyə aparaqmı? Çox yaxşı. Yəni ki, çünki uşaqlar indi həddən artıq fiziki aktivlikləri azdır. Yəni, daha çox telefonla, kompüterlə, oturaq vəziyyət, dərslər də ağırdır, aydın məsələdir. Yəni, buna görə də uşaqların fiziki aktivliyi azdır. Yəni, mən dəstəkləyirəm. İstər rəqsə geçsin, istər üzgüçülüyə geçsin, idman növlərinə geçsin. Amma əvvəl mütləq onurğa bərabər vəziyyətə gətirilməlidir. Nə baş verir? Onurğada bir əyrilik var. Onurğanın deməli əyrilik varsa, burada mütləq simmetriya pozulubdur. Onurğanın bir tərəfi daha gərgin, bir tərəfi gərgin, belə deyək, daha güclü. Onurğanın digər tərəfi zəif vəziyyətdədir. Yəni, bu asimmetriya pozulubdur. Biz burada nə edirik? Birinci növbədə burada həkim proqram verməlidir. Həmin proqrama əsasən onurğa bərabər, onurğa ətrafı əzələlər bərabər vəziyyətə gəlməlidir. Yəni, mən əzələdən danışıram. Çünki bizim, demək olar ki, daha çox böyük problemimiz elə bu problemlərdə əzələnin üzərinə düşür. Ona görə də istənilən, belə deyək, idman növünə getmək üçün, əlbəttə burada bəzi idmanlar var ki, tövsiyə olunmur, xüsusilə də ağır dərəcəli skalyozlarda, amma onurğanı bərabər vəziyyətə gətirib, ondan sonra üzməyə vermək, digər lazım olan idman növünə vermək daha effektlidir. Doktor, hazırda ekranda biz görürük fizioterapiya hərəkətlərini. Bu hərəkətlər hansı onurğa qüsuru üçün lazımdır? Yəni, burada gördüyümüz, bunu evdə uşaq özü də eləyə bilərmi? Gördüyümüz rehabilitasiyadır. Fizioterapiyada əsas iki qoldan istifadə edirik. Elektroterapiya və rehabilitasiya. Elektroterapiya bildiyimiz elektroavadanlıqlarla verilmiş müalicə üsuludur ki, bunu həkim təyin edir, əzələnin güclənməsidir, əzələnin lazım olan gərgin yerin boşaldılmasıdır, ümumi qan dövranının yaxşılaşdırılmasıdır. Yəni, bu kimi hallar.
Amma skalyoz, onurğa, dayaq hərəkət sisteminin problemlərində birinci növbə müalicə göstərişi reabilitasiyadır. Reabilitasiya müalicəvi idmandır, itirilmiş funksiyanın bərpa olunmasıdır. Yəni, bu proqram üzrə işlənilir. Məsələn, biz təyin edirik hansı tərəf dartılmalıdır, hansı tərəf güclənməlidir, hansı tərəf boşaldılmalıdır. Yəni, buna uyğun fərdi olaraq hər xəstəyə və hər xəstəliyə uyğun proqram veririk. Doktor, əgər 2-3 xəstədir, deyək ki, sizə 3 xəstə gəlib, üçündə 6 yaş var, üçündə də kifoz var, siz qeyd edirsiniz ki, hər yer başqa-başqa proqramlar təyin edirik. Çünki, amma çox üzr istəyirəm, doktor. Amma YouTube-da konkret idman hərəkət növləri var. Məsəl üçün, kifoz varsa bu hərəkətlərə əməl edin. Bəli. Yəni, standart hərəkətlərdir. O zaman standart, müayinəsiz etdiyimiz hərəkətlər bizə zərər verə bilərmi? Əgər yanaşı digər böyük deformasiyalar, skalyoz falan yoxdursa, bu halda etmək olar. Yəni, kənara çıxmadan yalnız paralel olaraq əzələ güclənmələri. Amma məsəl üçün, mən burada verdiyim individuallıq daşıyır. Çünki burada mütləq əzələnin gücüdür. Kifoz yanaşı olaraq skalyoz varmı? Yanaşı olaraq ayaq deformasiyaları varmı? O halda bu cür yəni, fərdi işlənilir. Hə, bu müalicədən sonra kifoz üçün olan standart hərəkətləri eləyə bilər. Amma ağır dərəcəli yanaşı olaraq skalyozlar və yaxud da orta dərəcəli varsa, mütləq həkimin dediyi idman növlərini eləmək... Yanlış müdaxilələr zərər verə bilərmi? Mütləq verə bilər. Çünki mən yenə deyirəm, uşaqlarda böyüyən orqanizmdir, elastiklik daha çoxdur. Niyə biz bəzən indi şəkillər yəqin göstərəcəyik? Əvvəl sonra 10 günə, 15 günə nəticələri göstərə bilirik. Çünki uşağın əzələsi bizə ona imkan verir və yanlış verdiyimiz o dərəcəni artıra bilər. Buna görə də mütləq... Bəli, hazırda ekrandadır, əvvəl və sonra. Hə, burada bu skalyoz, bəli, rentgen olaraq dərəcələridir. Rentgenoloji olaraq bir dərəcənin görünməsi üçün mütləq bir xeyli müddət lazımdır. Yəni, buna 6 ay, 1 il, 2 il, yəni ən azından kontrol üçün 6-8, 1 il. Doktor, 10 günə necə bilə nəticə edilmək olar? Əzələnin hesabına biz 10 günə bu cür nəticəni görə bilirik. Bak, gördüyümüz kifozdur. Bəli. Və 20 gün sonra o alınan nəticədə diqqətlə baxsaq, biz burada kürək tinlərinin, qalça tinlərinin aşağı-yuxarı olmasını mütləq görüntü olaraq görə bilirik. Məsələn, burada görürük, sağ çiyin yuxarıdadır. Digər şəkildə isə demək olar ki, tamamilə bərabər vəziyyətə gəlmişdir. Bəlkə cüzi olaraq asimetriya qalır. Bu neçə yaşlı uşaqda olan nəticədir, doktor? Adətən, məsələn, bu uşaq 6-7 yaşında olan uşaqdır, 9-10 yaşlarında olan uşaqdır. Burada görürük, sağ çiyin nə qədər aşağıdır. Görürsünüz, bir doktor, tərəf, yenidən əylə bilər mi? Mütləq əylə bilər. Yəni, bu, mən yenə... siz düzəltdiniz 20 günə, olur, verdiniz valideynə. Olur, bax, mən bu cür şəkilləri də çəkirəm, valideynə də təqdim eləyirəm. Əgər uşaq deyiləni etməsə, növbəti seansda biz bunda dəyişənlik görə bilirik. Amma daha yaxşı da qalanlar olur, əksər vaxt deyiləni eləyirsə, çünki 10 gün, 15 nələr eləmək lazımdır, doktor? Gəlin bunu da deyək, biz sizlə görə. Bəli. Baxın, belə bir gözlə görülən bir fərq var. Bəli. 10 günə, 20 günə ciddi bir dəyişiklik var. Bəli. Siz bu uşağı düzəldirsiniz, siz valideynə verirsiniz. Biz bunu alırıq əzələnin hesabına. Uşağın əzələsi düzgün proqramla gedəndə və əzələnin hesabına ilkin olaraq biz bu dəyişikliyi görürük. Bu necə saxlamaq olar? Yenə deyirəm, rentgenoloji olaraq 6-8 ay bir il lazımdır. Amma bunu saxlamaq üçün mütləq 15-20 gündən sonra evə mütləq proqram verilir. Hansı ki, siz dediyiniz ki, bu ziyan olar mı, ya olmaz mı? Yəni, bunlar evdə davam olunmalıdır. Yəni, valideyn də burada məsuliyyət tələb edir. Çünki uşaq da o qədər məsuliyyəti bilmir, bunun üzərində durmaq lazımdır. Və evdə olunan çətin bir şey deyil. Bəzən fikirləşərlər ki, mən evdə trenajor mu qurmalıyam, həmin avadanlıqlar mı? Xeyr. Hansı ki, əzələnin gücünü saxlamaq üçün. Burada məsələ nədir? Əzələnin gücünü saxlamaqdır ki, onurğa istədiyi vəziyyətə əyilə bilməsin. Ona görə də bunu saxlamaq üçün ev şəraitində hər gün 20-30 dəqiqəlik olunan xüsusi onurğa əzələ güclənmələri var ki, bu yetərli olur ki, növbəti kursa qədər, yəni kontrola qədər biz davamlı, hətta bəzən daha da yaxşı görürük. Yəni, gəldiyindən evdə idmanların davam eləyibdir, verilən proqramı eləyibdir və ona görə də daha yaxşı görə bilirik. Üzməyə gedə bilərlər, üzmə onurğa, belə deyək, dayaq hərəkət sistemi uşaqlar üçün
bir nömrəli olan göstərişdir. Amma yenə deyirəm, əgər böyük bir fərq, asimetriya, deformasiya varsa, mütləq müalicədən sonra getdiklərində daha çox effekt görəcəklər. Doktor, mən istəyərdim ki, inteqrativ tibdəki fərqli yanaşma haqqında da məlumat verərdiniz. Yəni, burada inteqrativ tib bilirik ki, adətən kronik xəstəliklərin müalicəsində, çətin müalicəyə tabi olan, uzun illər müalicəsi olunmayan xəstəliklərin müalicəsində çox unikal bir müalicə metodudur. Böyük, geniş bir sahəni əhatə eləyir. Yəni, burada bizim də yerimiz var fizioterapiyanı, bəli, reabilit manual terapiyanı görürük, refleksa terapiyanı görürük. Yəni, düzdür, uşaqlara belə deyək, daha çox burada gördüyümüz nevral terapiyadır, biotənzimləyici, homosiniatriya, biopunktura, bunlar inyeksiya ilə olunan müalicə metodlarıdır. Az yaşlı uşaqlara bunu çalışıram, mümkün qədər tətbiq etməyim. İyini olmasın. Çünki bu bir gün... Misal üçün, mənim iki övladım var, sizə sevə-sevə gəlirəm. Əgər uşağı orada sevdirə bilmədiksə, bu müalicəni davam eləməyəcəklər. Çünki bu yalnız gəldi mənim qəbuluma, resept yazım, get deyə bir xəstəlik deyil. Bu uşaqlarla biz 10, 12, 15, 20, 21 gün təmasda oluruq. Yəni, uşağı sevdirmədən 20 gün o müəssisəyə gətirmək mümkün və həmin yerə gətirmək mümkün deyil. Və buna görə də çalışıram ki, burada uşaqlara daha çox inyeksiya terapiyasından... Çox yaxşı bir komandanız var, doktor. Çox sağ olun, təşəkkür edirəm. Zülfiyə xanımı da salamlayırıq efirdən. Çox sağ olun, təşəkkür edirəm. Yəni, çalışırıq ki, bu cür ağrılı prosedurları istifadə etməyək, amma əlbəttə bu dərmanlarımızın istifadə etdiyimiz müalicə üsullarının peros olaraq digər yəni qəbul növü var ki, rahatlıqla uşaqlar qəbul eləyə bilir. Mütləq uşaqların minerallarını yüksək tutmaq lazımdır. Yəni burada D-di, kalsiydi, maqneziyumda, sinkdi, orqanizm üçün lazım olan, yəni bu defisiti aradan qaldırmaq üçün lazımdır və xüsusi istifadə etdiyimiz biotənzimləyici preparatlar var ki, orqanizmin, belə deyək də, ümumiyyətlə istənilən xəstəliyi müalicə etmək üçün onun bərpa etməsini, orqanizmin bir regenerasiya qabiliyyətini də artırmaq lazımdır. Bunu uşaqlarda əldə etmək çox asandır, yəni biraz yaşlılarda daha çətin olur. Çünki uşaqlar uşaqdır, uşaq orqanizmdir. Nə eləsən sənə müsbət cavab verir. Ona görə də düzgün elədiyimizdən olduqca müsbət cavab alırıq. Mütləq uşaqların, əksər belə uşaqlara fikir versək, əzələ kütləsi və zəif inkişafı olan uşaqlardır. Arıq uşaqlar. Arıq uşaqlardır. Bəli, belə deyək. Onların mütləq yanaşı olaraq mədə bağırsaq sistemidir, yeyim yeməyidir, qidalanmasıdır. Yəni, bunlar önəmlidir. Və burada da biz bir inteqrativ tibb həkimi kimi uşağın bütün yanaşı xəstəliklərini, hormonal sistemini soruşuruq, qəbul etdiyi hər hansı bir düzənli dərman varmı, yanaşı hər hansı bir xəstəliyi, autoimmun xəstəliklər ola bilər varmı, bir çox xəstəliklər yanaşı olaraq gəlir, xüsusilə uşaq serebral iflicidir, bir çox belə deyək, nevroloji xəstəliklər var ki, onların da onurğa problemləri daha çox olur, qabarıq olur və onların yanaşı xəstəlikləri ilə lazım olan ixtisas həkimləri mütləq yanaşı getməlidir. Burada belə deyək də, bizim işimiz lazım olduqda nevroloq, pediatr, digər ixtisas həkimlərinin bərabər belə deyək, yürüdülməlidir. Ona görə də mütləq biz inteqrativ tip həkimi kimi və o xəstəliyin əmələ gəlmə səbəblərinə diqqət edirik. Yəni, mədə bağırsaq sistemi burada olduqca önəmlidir. Çünki mənim verdiyim minerallardır, mənim verdiyim biotənzimləyici preparatlardır və yaxud da digər preparatlar, bunlar mədə bağırsaq sistemindən sorulması düzgün getmirsə, mən onu illərlə verməyimin mənası yoxdur. Ona görə də belə bir ümumi bir sistemə təsir edərək həm immun sisteminə, həm endokrin sistemə, həm uşaq metabolizma, bəzən olur çəkili uşaqlar, aşırı həddən artıq çəkili uşaqlar görə bilirik və yanaşı olaraq da onurğa, digər problemləri görə bilirik. Buna görə də burada mütləq endokrin sistemə nəzər salmaq lazımdır, metabolik sistemə nəzər salmaq lazımdır və kompleks olaraq əlbəttə ki, inteqrativ yanaşma ilə etdiyimiz fizioterapiya, reabilitasiya daha effektli olur və daha uzun müddətli olur. Və yenə də deyirəm, biz deyirik ki, yəni bu geri dönən, inkişaf edən orqanizmdə geri dönən bir prosesdir. Yəni mən aldığım nəticəni bir il sonra başqa cürdə görə bilərəm. Ona görə də bizə inteqrativ tibb müalicə üsulları imkan verir ki, əldə etdiyimiz nəticə daha uzun müddətli olsun, yəni daha
effektiv olsun, belə deyək. Yəni, burada tək məsuliyyət həkimin üzərinə düşmür, mütləq. Valideynlər də çox diqqətli olmalıdırlar. Bəli. Sadəcə həkimə apardım, qoy düzəlsin, yalnız o düzəlsin, bəli, düzəlmir. Evdə də bir çox məsələlərə valideynlər diqqət etməlidirlər. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Mən təşəkkür edirəm. Var olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, həkim fizioterapevt Nuriyə Əlibəli idi. Onu da diqqətinizə çatdıraq ki, həkimimiz həftədə bir dəfə 3-cü günlər Göyçay Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində pasientləri qəbul edir. Yəni Göyçay və ətraf bölgələrdə yaşayır, Bakıya gəlmək kimi bir imkanınız yoxdursa, Nuriyə xanım özü gəlir. Hər həftənin 3-cü günü Göyçayda xəstələri qəbul edir. Efirimiz də davam edir. Əziz tamaşaçılar, sırada maraqlı rubrikalar sizi gözləyir.